Bu videoda da ölkə prezidentinə müraciət eləyəcəyəm. Yəni, ölkədə yaratdığınız bu ictimai dəstəkdir, bloger bizük, mətbuat işçiləridir. Görürsən, hərəsi bir ev alıb, bəzənləri ev alıb dinmək, səsini çıxartmayı. Bu blogerlərdir. Bu bir iki var da, oratağda bir o fəal işçilərimiz var. Bu negatif işləri çəkir, yayımlıyor. Buna güclü, məsələn, təzdiqlər var. Sən hara baxsan, ölkə prezidenti, görmüşsən ki, bunlar nə qayrıq. Məsələn, Cəlilabada bir xəstəxanaya direktor vermişsən, Elnur Azadxanov adında. Yəni, mən bunun şəxsən, bu nədir, onun özünün müalicə ehtiyacı var. Səhidir, başa çatmır, anormaldır. Hə, onun özünün müalicə ehtiyacı var. O kim müalicə eləyə bilər? Anormaldır, o. Ona görə anormaldır ki, məsələn, gedib orada hansısa bir xəstəxana ətrafında adam keçir. Görürsən, danışa-danışa girir. Mən də işim budur da, mənim bu işim bu olacağına şəffaflıq təmin edəyəm. Neyiniyəm ki, mən ona iş fəaliyyətinə məşə çatdıq eləməyəm, onunla xəstəxanaya girməyəm, çünki dədəsindən qalmadı, oraya mən girəmərəm ki, qoymazları, xəstəxana ilə cəmiyyət bir polisi səhv salıq, polisdən də bərməli dögü, polis nəzarət eləyik, həkimə filana, mən gedəyəm o danışana ki, qardaş, nə olub, deyək, valla, resip yazdıydı, mənə dedilər 10 manat ver, bax, bunu mən şəffaflığı, bax, bunu işıqlandırıyam, ha, o mənim nəyimə, bax, megavat məndən geyir, telefon məndən, əziyyətim mənim, mənim bu Elnur Azadxanova nazar vuruyam. Neyiniyəm? Onu aldığı korrupsiyanın qarşısını alıyam. İndi bugünləri də o, ətrafında yığıb 5-6 adam həmi məndən şikayət elətdirik, həmi məni məhkəməyə verdirik. Buradan da sən dinməksən, mən də məzmuram ikinci dəfə sənə müraciət edəyəm. Ay İlham Əliyev, neynəmək istəyirsən? Neynəmək istəyirsən? Bu xalqı bir-birinə niyə qırdırırsən? Deyəndən deyirsən, blogerlər çəksin, ictimai dəstək, mənə köməkli gülür, xalq dəstək lazımdır rüşvətlərə. Deyəndən rüşvəti qarşısına alanı təzqə məruz qoyubsən. Niyə köməkli gələməksən? Niyə bizi Allah deyirsən? Niyə xalqı qarşı durma yaradırsən? Niyə bu rüşvət xor korrupsiyon edərək yaya çıxmıyorsan? Bunu tutaysan o çıxı, bələdiyə polisinin kim videosu yayılır? Naxçıvanda Naxır İşlər Nazırı vurma ağzını burnu partladırlar. Nə istəyirsiniz, nə? Qıran bir-birin kimdir? Yap! Qıran bir-birin kimdir? Hakimiyyət! Qıran bir-birin kimdir? Hakimiyyətin tulaları! Nə istəyirsiniz bu xalqdan? Nə verirsiniz bu millətə? Niyə qopmuyorsunuz bu millətdən? Niyə qırıyorsunuz milləti? Mənim kimi ona bağırsat deyiməsən, xoşun gəlir sənin. Veribsən bir gizim bir Elnur Azadxanov kimi, səyban bilinin biri, rədd deyilə bunu. Qardaş, bunun səhiyyəsinin özü, gördün də təbibin rəhbəri özü istifa verdi. Gördün nə qardır, özü istifa verdi, qarşıdır. Başın götürdü, zibildü, batıb buraya çən. Bəy, həmən burada ona aylıq verəndir də. Elnur Azadxanov da ona aylıq verəndir də. Bu xalqı milləti pis günə qoyubsən. Millətdə bir abirçi vəziyyət yaradırsan. Rüşvətin, korrupsiyanın qarşısını özünə almayısən. Bir abirçi vəziyyət yaradırsan, and olsun al. Xəstəxanada bin bir sənətər vəziyyət yaranıb. Günləri, məsələn, məhkəmə işçiləri xəstəxanaya işə gəlir. Ülkə xəstəxanada məhkəmə sistemi qurulub, əməlli başlayır. Belə sən şikayət ərizəsi yazılsın, səni məhkəməyə verirsin, yönəlib buraya. Gör, nə qədər rüşvət gedirsə, hamını çəkib buraya. Polis, bana epizod deyim, uzun da olsa xahiş edib hamı qulaq asın. Mən xəstəxanada qapını ağzatırmışam. Xəstə, biraz sonra da xəstə gətiriblər içəri salmağa. Bir də polisə dedi ki, qapını içəri girib. Polis deyir, axı nəyə gəlibsiniz siz? Gördüm, xəstə şovrə deyir ki, ay, mübahisə eləmə, deyəsən, biz səhv gəlmişik, bura polis arasına oxşayır. Olsun Allah olan şeydi. Bilirsən niyə? Çünki polisin sırayla belə gedirdi, belə gedirdi. Aya polisin xəstəxanada nərci var. Xəstəxanaya ola bilər mühafizə olsun. Azı polis yox, metriyə polis var. Bilirsən niyə? Ona görə ki, xəstəxanaya bünləri vırılmış, narkoman adı almış, coşqun adlı məhkəmənin işçisini gətiriblər və xəstəxanada bilər cəmata cinayət işi qaldıq deyirlər. Top-potap şikayət göndərirlər məhkəməyə. Çox sağ olun, var olun.